Əsgər yanına gedən ailələr qəzaya uğradı. Hacıqabulda avtobus və mini avtomobilinin toqquşaraq aşması nəticəsində 19 nəfər yaralanıb. Avtoqəza rayonun Muğan kəndi ərazisində qeydə alınıb. Cəbrayıl rayon sakini Rüfət Qafarovun idarə etdiyi mikroavtobus paytaxtdan Gəncə istiqamətində hərəkətdə olan zaman Qalib Rızazadənin idarə etdiyi minik maşını ilə toqquşub. Daha sonra hər iki nəqliyyat vasitəsi yoldan çıxaraq aşıb. Tramvaya gedirik. Mən pavarlıq yandırdım sola çıxmağa. Ona baxmadan sola çıxartdı. Çıxardan kimi dəydi, fıratı saldı, düşünəmdir. Biz sinə verildi maşında? 2, 4, 5, 6 nəfər. Qəza nəticəsində hər iki maşında olan 19 sərnişin xəsarət alıb. Yaralılardan 9 nəfər Kürdəmir Mərkəzi rayon xəstəxanasına, 10 nəfər isə Şirvan şəhər xəstəxanasına aparılıb. Xəsarət alanlar arasında az yaşlı olan da var. İki müayinələr olundu. Lazım müayinələrdən sonra xəstələrin 4 nəfər reanimasiya şöbəsinə yerləşdirildi. Xəstələrin çoxsunun ətrafların sınıqları ilə diaqnozla daxil olub, ətraflar gips slanget ilə immobilizasiya olunub. Hal-hazırda 2 xəstənin vəziyyəti ağır, digərləri orta ağır və yüngül xəsarətlərlədir. Xəstələrə bəziləri ambulator yardım üçün evə buraxılacaq. Hadisənin təfərrüatları dəqiqləşdirilir. Qeyd edək ki, mikroavtobusda olan sərnişinlər Gəncə şəhərinə əsgər yanına gedirmişlər. Qaxda da ağır yol nəqliyyat hadisəsi baş verib. Zaqatala istiqamətində hərəkətdə olan mini avtomobili digər mini avtomobili ilə toqquşub. Nəticədə sürücü Akif Ağayev, onun həyat yoldaşı Leyla Ağayeva və bacısı oğlu Tural Nəzərov hadisə yerində dünyasını dəyişiblər. Avtomobildə olan sürücünün qızı Asiya Ağayeva, həmçinin digər avtomobildə olan Zaqatala sakinləri Sevda Mirzəyeva və Çağrı Kərimzadə aldıqları müxtəlif dərəcəli bədən xəsarətləri ilə Qax rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Onların vəziyyəti orta ağır qiymətləndirilir. Məlumata görə, qəzada həlak olan Akif və Leyla Ağayevalar hərbi xidmətdə olan övladlarının and içmə mərasiminə gedirlərmiş. Faktla bağlı araşdırmalar aparılır. Ələt Astara magistral yolunun Salyan rayonu ərazisindən keçən hissəsində də ölümlə nəticələnən qəza olub. Avtomobillərin toqquşması nəticəsində bir ailənin 3 üzvü, yardımlı rayon sakinləri 28 yaşlı İntizar Bağrova, həyat yoldaşı 29 yaşlı Coşqun Yariyev və onların övladı 9 yaşlı Sadiq Yariyev müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Onlar Salyan Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Həkimlərin səyinə baxmayaraq, uşağın həyatını xilas etmək mümkün olmuyub. Bir xəstədə çanaq sümüklərinin yerini dəyişən sınığı və üz mayəsində əzilib dilmiş yaralar, digər xəstədə isə çənə sümüyünün qapalı yerini dəyişən sınırlı diaqnozu qoyulmuşdur. Xəstələr müayinə edilmiş, ilk tibbi yardım göstərilmiş, hal-hazırda stasionar şəraitdə müalicələri davam etdirilir. Göyçaydakı qəza da ölümlə nəticələnib. Bığır kəndində Xəyal Məmmədov və Bulud Abuşovun idarə etdiyi 2 minlik maşının toqquşması nəticəsində 4 nəfər xəsarət alıb. Xəstəxanaya aparılan yaralılardan biri, sürücü 56 yaşlı Bulud Abuşov dünyasını dəyişib. Xəyal Məmmədov, Tapdıq Azakov, Şamo Nəbiyev isə ağır bədən xəsarətləri ilə reanimasiya və travmatologiya şöbələrinə yerləşdirilib.